Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 696 bal toplayan tələbə faciəvi şəkildə öldü, adanın tələbəsidən qazından boğulub. Milli Az Azərbaycan Universitetləri səhifəsinə istinadən xəbər verir ki, 2020-ci ildə qəbul imtihanlarında 696 bal toplayaraq O qrup üzrə ölkə birincisi olan ADA Universitetinin hüquq fakültəsinin 4 kurs tələbəsi, Prezident təqaüdçüsü Sərxan Həsənov bu gecə dəm qazından dünyasını dəyişib. Bildirilib ki, Sərxan ABŞ-də təcrübə keçən tələbələrdən olub. O, xarici məhkəmələrin metodikasını öyrənirdi. Hadisə ilə bağlı araşdırma aparılır.